Bugün Bakı Apellyasiya Məhkəməsində Zamin Salayev ve Aqil Məhərəmovun məhkəmə işində hazırlık prosesi keçirilib. 12:30-da baş tutan Zamin Salayevin məhkəmə prosesi barədə vəkili Elçin Sadıqov ve hüquq müdafiəçisi Zəfər Əhmədov müsahibəsində bildirib ki, sentyabrın 8-dən etibarən Zamin Salayev acılı aksiyası keçirir. Həmçinin Zəfər Əhmədovun dediyinə görə Zamin Salayev proses zamanı bildirib ki, onun acılı etməsinə səbəb 17 saylı cəza çəkmə müəssisəsində ona qarşı fiziki şiddətin olmasıdır. Qeyd edək ki, Zamin Salayevin növbəti məhkəmə prosesi 6 oktyabr 12:30-da Aqil Məhərəmovun məhkəmə prosesi isə 7 oktyabr saat 11:00-a təyin edilib. Deməli bu gün Zamin Salayevin vəkilinin Xəzər rayon məhkəməsinin 6 avqust 2021-ci il tarixli qərarından verdiyi apellyasiya şikayətinə baxılması üzrə açılış iclası keçirildi. Məhkəmənin təyin olunması, məhkəmə təyin olundu oktyabr ayının 6-sına. Zamin Salayev çıxış elədi, bildirdi ki, 17 saylı cəza çəkmə müəssisəsində ona dəhşətli işkəncələr verilib, o cümlədən də iki dəfə müəssisənin rəisi Qəniyev Şakir onu özü şəxsən döyüb, çox vəziyyətdə döyüb və 8-ci sentyabrdan bu adam azlıqdadır. Son günlərdə quru azlıq keçirib, amma Kürdəxanlı təcrizxanasına gətirildikdən sonra, etap olunduqdan sonra apellyasiya məhkəməsinə görə artıq quru azlıq yox, belə deyək, yaş azlıq keçirir. Yəni su içir, amma hələ də yemək yemir. Səhhəti həddən artıq pis vəziyyətdədir. Yəni mənim müşahidə elədiyimə görə, bizim müşahidə elədiyimizə görə çox pis vəziyyətdədir səhhəti. Həddən artıq arıqlayıb, demək olar ki, danışıq qabiliyyətində, nitq qabiliyyətində pozğunluq əmələ gəlib. Belə görünür ki, vəziyyət çox həyəcanlıdır və həyatı üçün, sağlamlığı üçün çox real təhlükə var. Deməli, onun əvvəldən də elan elədiyinə görə, bizə çatdıra bildiyinə görə hansısa sənəd gətirilib ona imzalamaq üçün, hansı sənəddə biz dəqiqləşdirə bilmirik. Yəni, burada müxtəlif versiyalar var. Hansısa sənəd gətirilib ki, ona imza atsın və Zamin Salayev bu sənədi imzalamaqdan imtina edib. İşkəncə də bundan sonra verilib. Yəni, burada mübahisə yaranıb, ona pis təsir edib ki, siz niyə mənə belə bir şərəfsiz hərəkəti istəyirəm, təklif edirsiniz? Məcbur ediblər ki, yox, imzalamalısan, imzalamasın sənə bıraxacaq, imzalamasın sənə üçün əlavə cinayət şey aparacaq. Bax belə, indi bu mövzuda. Yəni bizim də dəfələrlə bunu elan eləmiş ki, məlumatlarımızın tam olmamasının, obyektiv olmamasının səbəbi odur ki, bizim üçün bu şərait yaradılmır. Yəni bizim məlumatlar ancaq içərdən, cəza çəkmə müəssisəsindən gələn məlumatlardır, vəkil vasitəsilə aldığımız məlumatlardır. Və bir də özünün zəng hüququ olanda biz onun özündən hansısa məlumat ala bilirik. Amma onun özünə də həmən vaxtdan, ayın deməli 8-ci sentyabrdan artıq telefon zənginə qadağa qoyulub. Biz demək olar ki, Azərbaycanda olan bütün bu məsələ ilə bağlı təşkilatlara müraciət eləmişik. Ədliyyə Nazirliyinə, Penitensiar Xidmətə, Ambudsman Aparatına, Qırmızı Xaça, səfirliklərə. Hələ ki, aldığımız cavab ancaq penitensiar xidmətlərin həmkəki kimi ki, belə bir fakt yoxdur, ona işkəncə verilməyib, heç bir sənəd imzalamağa məcbur edilməyib və hətta belə bir məlumat da verdilər ki, ona karser verilməyib. Yəni, onu sadəcə olaraq karantin üçün etap qabağı 10 gün müddətinə karantina salıblar. Özü dedi ki, cərimə kamerası salıdı. Məsələ burasındadır ki, cəza çəkmə müəssisəsində cərimə kamerası ilə izolyasiya eyni sahədə olduğuna görə indi hələ bizim əlimizdə fakt yoxdur ki ona cəza verilməsi haqqında məhz 10 gün müddətinə cəza verilməsi haqqında məlumat olsa biz bilərik ki bu karsa salınır. Yox, əgər yoxdursa deməli izolyasiyada olur. Çox güman ki yəni belə bir fərziyyə var ki bu adama kars verilib həqiqətən, işkəncələr verilib və bir cavab da biz almışıq Ambudsman aparatından. Onlar da elan elədilər ki danışıblar penitensiar xidmətlə, 17-ci saylı cəza çəkmə müəssisəsi ilə, Kürdəxanı təcrizxanasının rəhbərliyi ilə və bu yaxında artıq tam onlardan yəqin ki cavab olacaq, çünki onlar söz verdilər ki, məsələ ilə ciddi məşğul olacaqlar. Bugün Xəzər rayon məhkəməsinin 6 avqust 2021-ci il tarixli qərarından verdiyim apellyasiya şikayətindən baxıldı. Həmin qərardan Salayev Zaminin cəzasının vaxtından əvvəl cəzadan azad olunması ilə bağlı mənim ərzəm təmin olunmamışdı və biz apellyasiya şikayəti vermişdik. Bugün Bakı Apellyasiya Məhkəməsinin hakimi Vaqif Musaqilovun sədrliyindən baxıldı, ilkin baxış iclası oldu. Və məhkəmədə Salayev bildirdi ki, sentyabr ayının 8-dən bəri azlıq aksiyası keçirdi və bildirdi ki, sentyabrın 15-də 17 saylı cəza çəkmə müəssisəsinin rəisi onu döyübdür.
Və bununla bağlı yəqin ki, biz yaxın günlərdə mən çalışacağam ki, Salayevlə görüşüm və şikayətlərini onu davam edirəm bu halla bağlı. Baxış iclasına vaxt da təyin olundu. 6 oktyabr saat 12:30. Bu gün Aqil Məhrəmovla bağlı verdiyimiz apellyasiya şikayəti, yəni şərti olaraq vaxtından azad olunması, cəzadan azad olunması və yaxud da alternativ cəza ilə əvəz olunmasına dair apellyasiya şikayətinin ilkin baxış iclası oldu saat 15:00-da. Sədrlik edən hakim Bakı Apellyasiya Məhkəməsində elə Qədim Babayev idi. Proses baxışa təyin olundu. 7 oktyabr saat 11:00-da. Proses davam edəcək. Xəzər rayon məhkəməsi imtinada əsas penitensiar sistemin, yəni cəza çəkmə müəssisəsinin verdiyi arayışa əsaslanmışdı və sanki Aqil orada cəza çəkmə müəssisəsində daxili insan qaydalarını pozur və əməyə yatımlı deyil və eyni zamanda bir əsasla onu göstəriblər ki, Aqil Məhərramov ekspertiziya üçün nəzərdə tutulan xərcləri ödəməkdən də imtina edir. Sadəcə bu əsas və penitensiar müəssisənin verdiyi həmin arayışa əsasən ərzəmizi təmin etməkdə məhkəmə imtina etmişdir. Ümumiyyətlə, qeyd edim ki, qanunvericilikdə şəxsin barəsində olan cəzanı şərti olaraq vaxtından azad etmə də və yaxud da alternativ cəza, məntəqə rejimi cəza çəkmə müəssisəsinə köçürülməsi üçün orada heç də məhkəmə cəza çəkmə müəssisəsinin belə deyim də, verdiyi arayışdan və yaxud da dirəkdən asılı deyil. Məhkəmə bu zaman işlərə baxan zaman bir şəxsin şəxsiyyətini nəzərə almalıdır, ailə vəziyyətini nəzərə almalıdır və onun törətdiyi əməli motivinə baxmalıdır. Və bu tip məsələləri nəzərə aldıqdan sonra məhkəmə onu ərzəni təmin edib etməmə məsələsini həll edə bilər. Yəni, məhkəmə qəti olaraq, yəni hansısa orqanın verdiyi dirəkdən asılı olmamalıdır. Amma çox təəssüflər olsun ki, yəni göründüyü kimi Aqil Məhrəmliyə nisbətdə məhkəmə birbaşa olaraq cəza çəkmə müəssisəsinin rəyinə əsaslanıb ərzəmizi təmin olunmasından imtina etmişdir və bu da qanunvericiliyə ziddir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.